Salam izleyiciler. Bu videoda yeni abiturient neşriyatlarına ait ikinci sınav, 9 ve 10. sınıf, 4. grup A varyantına ait olan fizika suallarının izahını vereceğim. Yine qeyd edirəm, 9 10. sınıf ikisi bir yerdədir. 4. grup A variantı. Burada 1. grupda nəzərə ala bilərsiniz. Çünki həm 4'te həm də 1'de suallar eynidir, fizika sualları. Və bir şey də qeyd edim ki, bundan əvvəlki videoda 11-ci sinifi paylaşmışam. Əgər izləməyənlər varsa, həmin videonu da açıqlamada yerləşdirəcəm, izləyə bilərsiniz. Həmçinin də sualların əksəriyyəti asan olsa da, 11-ci siniflərin də bu videoya baxmağı onlar üçün önəmlidir. Çünki içərisində bəzi, deməli, fərqli suallar olacaq. 61-ci sualdan başlayıram. Yerləşmə zaman tənliyi verilmiş cisimlərdən hansının təcili ən böyükdür? S-in düsturun yazsaq. S bərabərdir V0T üstəgəl AT kvadratı bölü 2. Yəni kvadratın yanındakına baxırıq. Hansında kvadratın yanındakı rəqəm daha böyükdürsə, təcili ən böyük olan odur. Cavab D variantıdır. Məsələn, A variantında təcil 2-dir. A bölü 2 1 verib çünki. C variantında təcil 8-dir. Y variantında təcil 4-dür. 2-ni 2-yə vurduq. B variantında təcil 6-dır. D variantında isə təcil 10-dur. Yəni 5 vuraq 2. Ya da sadəcə hansında kvadratın yanındakı daha böyüksə təcili ən böyük olan odur. 62. Qüvvəni ölçmək üçün istifadə olunan cihaz hansıdır? Dinamometrdir. 65. Çevrəcə bərabər sürətlə fırlanan cismin dövrətmə periodunu 2 dəfə artırdıqda tezlik necə dəyişər? N bərabərdir 1 bölək T-dir. Yəni tezliklə period qarşılıqlı tərs mütənasibdir. Periodu 2 dəfə artırsa tezliyi 2 dəfə azalar. 66-cı sual. Cismə şəkildəki kimi 3 qüvvənin təsirli hərəkət edir. Cisim. Əvəzləyici qüvvənin qiymətini tapın. Bu tip suallarda öncə əks olanlara baxırıq. 1 ilə 2 əksdir. Əks olanlar çıxılır. Yəni 1 ilə 2 bir-birini aparır. Qalır bir tək F3 qüvvəsi. Ona görə del əvəzləyici 8 Newtondur. Çünki F1 ilə F2 əksdir. Çıxılır. 8-dən 8-dən çıxırıq 0. Bir dənə qalır F3. Ona görə ilə cavab F3-dür. Yəni 800 Newton. 63. Ağırlıq qüvvəsi cismin kütləsindən asılıq diaqramına əsasən hansı nöqtədə planetin sərbəşmə təcili ən böyükdür? Bunu tapmaq üçün öncə ağırlıq qüvvəsinin düsturunu yazırıq. F ağırlıq bərabərdir mg. J-ni tapsaq F ağırlıq bölünsün m. Və bu tip diaqramlarda ən böyüyünü tapmaq üçün bu nöqtələrdən düz xətlər keçirik. Hansı nöqtə kəsrin sürətinə daha yaxındırsa, yəni F-ə yaxındırsa, ən böyük olan odur. Ona görə burada sərbəşmə təcili ən böyük olan 2-dir. Kəsrin sürətinə yaxın olan ən böyük, yəni ağırlığa F-ə yaxın olan ən böyük, məxrəci M-ə yaxın olansa ən kiçikdir. 67-ci suala baxsaq, saatın dəqiqə əqrəbinin periodunun saniyə əqrəbi periodundan nisbətini tapın. Yəni T dəqiqə bölünsün T saniyədir. Burada T dəqiqənin yerinə yazırıq 60 dəqiqə. T saniyənin yerinə yazırıq 1 dəqiqə. Dəqiqələr gedir, 60-ı 1-ə bölürük. Cavab olur 60. D variantı. 64. Düz xəttlə hərəkət edən cismin koordinatın zamana asılı qrafik vermişdir. Bu cismin sürətinin modulunu hesablayın. Koordinata görə sürətin düsturu V bərabərdir. X çıxılsın, X 0 bölünsün, T-dir. Yəni 60 çıxılsın, 20 bölünsün, 8. 40 bölək 8 bərabərdir 5. B variantı. 68. 54 kilometr bölək saat sürətlə hərəkət edən cismin 4 saniyə ərzində getdiyi yolu hesablayın. Bu sualı həll eləmək üçün birinci sürəti çevirməliyik. V bərabərdir 54 kilometr bölək saat. Bunu da metr bölək saniyə çevirmək üçün ya 18-də 5-ə vururuq, ya da 1000-ə vurub 3600-ə bölürük. 54-ü 18-də böldük, düşür 3. 3 və 5-im 10. 3 və 5-im 15. Cavab olur 15 metr bölək saniyə. Sürət 15 metr bölək saniyədir. Zaman 4-dür. S bərabərdir VT-dən. 15 vuraq 4 bərabərdir 60. Y variantı. 69. Üfüqün müstəvidə sükunətli olan cismə təsir edən reaksiya qüvvəsi 45 Nm-larsa, bu cismin kütləsini hesablayın. Əgər cisim sükunətdədirsə, reaksiya qüvvəsi elə mg-yə bərabərdir. Ona görə yazırıq mg bərabərdir 45, m də bərabərdir 45 bölək 10, yəni 4 onda 5.
Cisim üfüqi müstəvidəsi sükunətdədirsə, reaksiya qüvvəsi ilə ağırlıq qüvvəsinə bərabərdir. Yəni aşağı sıxan qüvvə ağırlıq da o da reaksiya ilə tarazlaşır. 74-ü tənasüblə yazacağım. Burada F-i verib 48, T-ni gərilməni istəyir. Öncə burada ümumi kütləyə baxırıq. Ümumi 8 kiloqramdır. 8-ə uyğun olan 48-dir. T-yə uyğun olansa geridə qalandır. Yəni 3-dür. 3-ə uyğun olan T-dir. Bu tənasübdən T-ni tapsaq, 3 vura 48 bölünsün 8. 48-i 8-ə böldük 6. 3 dəfə 6 18. C variantı. Ya da bunun digər üsulu. Baxırıq ümumi 8-dir. 8-ə 48-dirsə, deməli bir dənə emə, bir emə, yəni 1 kiloqrama düşür 6. Gərilməni yaradan 3 kiloqramdır. 3-ü də vururuq 6-ya. Cavab olur 18. Sırf tənasüblə həll olunan suallardır. 70. Verilmiş radiuslu, verilmiş radius R bərabərdir. Konstant deməkdir. Radius sabitdir. Çevre boyunca beraber sürətli hərəkətdə xətti sürətin dövrətmə periodundan asılılığı hansıdır? V-nin düsturunu yazırıq. V bərabərdir. 2 pi R bölək T. Düsturdan baxırıq. T məxrəcdədir. Yəni V xətti sürət perioddan tərs asılıdır. 75. Saat əqrəbi istiqamətində çevrəcə bərabər sürətlə hərəkət edən maddi nöqtə K nöqtəsində xətti sürəti hansı istiqamətdədir? Saat əqrəbi istiqamətini qeyd edirik. Bilirik ki, xətti sürət çevrəyə toxunan olur. Ona görə K nöqtəsində sürəti sol tərəfədir, yəni D variantı. Əgər təcil desəydi, təcil mərkəzə vardı. 71. 80 metr hündürlükdən sərbəst olan cisimin düşmə müddətini hesablayın. Müqavimət nəzərə alınmır. O zaman T bərabərdir. Kök altda 2H bölü J. Kəmiyyətləri yerinə yazırıq. 2 vuraq 80 bölünsün 10. Kök altda 16. Bu da bərabərdir 4 saniyə. Yəni cisim 4 saniyə yerə çatar. 72. K və L nöqtələrinin mərkəzə qasma təcillərini müqayisə edin. Birinci, bu qayışlı ötürmədir. Qayışlı ötürmədə bilirik ki, qayışa toxunan nöqtələrin xətti sürətləri eynidir. Yəni VK bərabərdir V. Sürətlər eyni olduğuna görə A bərabərdir V kvadratı bölək R-dir. Radiusdan tərs asılıdır. Ona görə də yaza bilərik. AK bölünsün AL bərabərdir R. L bölünsün L R K'ya. RL, L'in radiusu 2R'dir. Bölünsün R. Nisbət verir 2. Yəni AK bərabərdir 2 AL. Radiusu az olanın mərkəzə qaçma təcili çox olur. Söhbət qayışlı ötürmədən gedir. 76. Newton bölü kiloqram hansı fiziki kəmiyyətin vahididir? Bu təcilin vahididir. Çünki A bərabərdir F bölünsün M'dir. F Newton, M də kiloqram. Sürətin vahidi metr bölü saniyədir. Çəki Newtondur, qüvvə Newtondur. Qravitasiya sabiti isə Newton vuraq metrin kvadratı bölünsün kiloqramın kvadratıdır. Deməli 77-ci sual. Cisim yer səthindən hansı hündürlükdə qaldırmaq lazımdır ki, ağırlıq qüvvəsi 16 dəfə azalsın? Bu tip sualları həll etmək üçün 16 dəfə azalmaqsa yazırıq kök altda 16, çıxılsın 1, 1 kökə daxil deyil, R. 16-dan kök alırıq 4, 4-dən 1 çıxırıq 3R. Çünki 3R olanda 16 dəfə azalırdı. Üstə 1R gəlirdik. 4R kvadratı da 16R kvadratı idi. 73. Hər birinin kütləsi 1 kiloqram, kütləsi 1. Mərkəzlər isə məsafə 1 metr olan iki cisim arasında cazibə qüvvəsi qravitasiya sabit adlanır. Yəni böyük şeyin F R kvadratı bölək M1 vuraq M2-dir. Əgər R bərabərdir 1, M1 bərabərdir M2, o da bərabərdir 1 olarsa, J bərabərdir F alarıq. 78. Qayıq çayın axını istiqamətində suya nəzərən 2 metr bölə saniyə sürətləri gedir. Çayın sürəti 1 olarsa, qayığın sahildəki müşahidəçiyə nəzərən sürətini tapın. Axın istiqamətində olduğuna görə V müşahidəçi bərabərdir V qayıq üstəgəl V çay. Çünki axın istiqamətindədir. 2-nin üstə 1 gəldik, 3. Kənardakı müşahidəçi toplanmış vəziyyətdə gördü bunları. Çay və eskalator məsələsində istiqamət eyni olduqda toplanır, əks olduqda isə çıxılır. 79.
ABCD trayektoriyası boyunca A noktasından D'ye gelen cismin yer değişmesini hesaplayın. Burada yer değişme başlangıçla son arasındaki mesafedir. Yani yer değişmek budur. S tabanı. Bu mesafeyi tapmak için buranı 3 bıçağa tamamlayırız. Bu taraf 4'dür. Deməli bura 6'dır. Bize lazım olan taraflardan biri 6'dır. Burada 6'ını qeyd edelim. Digər isə 8'dir. O zaman S bərabərdir. Kök altında 6'nın kvadratı, 8'in kvadratı. Kök altında 100 verir. Buradan da çıxır 10 metr. Yine qeyd edirəm. Yer değişme dediğine göre A'dan D'ye kadar olan kırmızı xətti axtarırıq. Bu mesafeni tapmaq için bu hipotenuzdur. Katetlerden biri 8'dir. Buradaki 8'i bura götürdüm. Digər isə 6'dır. Ondan çıxdım bu 4'ü. Sonra 6'nın kvadratı 8'in kvadratı. Eğer yol deseydi mesafeleri toplayardık. 10 üstelik 8, 18 üstelik 4 gelirdi 22 metre. Ama yer değişme olduğuna göre biz yalnız başlangıçla son arasındaki mesafeni taptık. 80. 20 ton kuvvet 4 kilogram kütle verdiği təcili hesaplayın. A beraberdi F bölünsün M'di. Newton ikinci kanunu. Bu da 20 bölü 4 beraberdi 5 metre bölü saniye kvadratı. 81. Sükunet vəziyyətindən düz xəttli bərabər yeniləşən hərəkətə başlayan cismin yer dəyişmə zaman qrafikansıdır. S bərabərdir. AT kvadratı bölünsün 2'dir. Kvadratik asılıqdır. Buna da uyğun olan Y variantıdır. Sonra Euler-Venn diagrama baxırıq. Sürət və təzi. Vektorial kəmiyyətli bu hər ikisinə aiddir. Vahidi metr vuraq saniyə üstü mənfi 1'dir. Yəni metr bölək saniyədir. Bu sürətə aiddir. Saniyə üstü mənfi 2 varsa bu təcildir. Spidometr vasitəsilə ölçülür sürət. Akselerometr vasitəsilə ölçülür. Bu isə təcildir. 2, 4, 1, 3, 5. Çatdıq açıq tipli tapşırıqlara. Şaquli yaradılan cismin başlanğıc sürətini 2 dəfə artırdıqda. Maksimal qalxma endirini tapmaq üçün Hmax bərabərdir. V sıfırın kvadratı bölü 2J'dir. Başlangıç sürətdən kvadratik asılıdır. Ona göre 2 dəfə artdıqda maksimal hündürlük 4 dəfə artar. Qalxma müddəti T qalxma bərabərdir. V sıfır bölü J'dir. Düz asılıdır. Bu isə 2 dəfə artar. Cavab 2 və 3'dür. Yəni düz durların təkrarı belə fikirləşir. 84. Birinci maşının ikinciye nəzərən sürətinin modulunu hesaplayın. Əks istiqamətdə olanda sürətlər toplanır. V2 1 bərabərdir. V1 2 daha doğrusu birinci ikiye nəzərən deyir. V1 üstədə V2. 6'ın üstə 8 gəlir. Cavab olur 14. 14 metr bölü saniyə. 85. Tezliyi M bərabərdir 0,5. Radiusu 2 metr. Çevirəcə bərabər hərəkətdə xətti sürəti tapın. V bərabərdir sual. Xətti sürətin düsturunu yazırıq. V bərabərdir 2 pi r n. Kəmiyyətləri yerinə yazırıq. 2 vurulsun, 3 vurulsun, 2 vuraq, 0,5. Cavab olur 6 metr bölü saniyə. 86. Kosmik gəmi 3G təcili ilə yerdən qalxır. Pilot məruz qaldığı əlavə yüklənməni hesablayın. Əlavə yüklənmə əmsalı n bərabərdir. 1 üstəgəl a bölü j'dir. Yəni 1 üstəgəl 3j bölünsün j. Bu da verir 4. Yəni 4 dəfə əlavə yüklənməyə məruz qalır. 87. Eyni bir cisim lift içərisindəki vəziyyətlərə uyğun seçir, düsturlarını müəyyən edir. Fikir verir, birinci cisim yuxarı yeyinləşir. Ona göre P1 bərabərdir M, J üstə gəladır. İkinci cisim yuxarı yavaşlayır. Təcil aşağı olduğuna göre P2 bərabərdir M, J çıxılsın adı. Üçüncü bərabər sürətlidir. P3 bərabərdir M, J. Uyğunlaşdırsaq. 1'e uyğundur A. 2'ye uyğundur C. 3'e uyğundur B. Bərabər sürətli də çəki MJ-yə bərabərdir. Təcil yuxarı yönələndə MJ üstə gəla. Təcil aşağı yönələndə isə MJ çıxılsın adı. Ona görə birinciyə A-dır. Təcil yuxarı gedir. Yuxarı yönəlib.
İkinciyə C-dir, təcil aşağıdır. Üçüncüdə isə MJ-nin özüdür. Çatdıq situasiya tipli tapşırıqa. Bu 11-ci sinifdən fərqlənir situasiya olaraq. Üfüqi hamar müstəvidə sükunətdə olan cismə 9 Newton dartı qüvvəsi ilə 10 saniyə müddətində hərəkət etdirilir. Sürtünmə nəzərə alınmır. Cismin təcili neçə metr bölü saniyə kvadratıdır? Təcili tapanda A bərabərdir. F dartı bölünsün M'dir. Yəni 9 bölünsün 6. Cavab olur 1.5 metr bölü saniyə kvadratı. Yəni təcili tapanda burada əvəzləyici qüvvə rolunu oynayır ilə dartıdır. Dartı bölünsün kütlə ilə tapır. Çünki sürtünmə nəzərə alınır. 89. 10 saniyə ərzində cismin sürətinin modul zamanın asılı qrafikini çəkin. Cisim sükunətdən başladığına görə yeyinləşir. Yəni yeyinin T-dən asılılığı sıfırdan başlayır və artır. 10-cu saniyədə sürətini tapsaq, cavab olacaq 15. Çünki V bərabərdir AT-dir. A-nı tapmışıq 1.5, T-də 10-dur. 10-cu saniyədə sürəti olacaq 15. 90. Bu müddət ərzində cismin getdiyi yolu tapın. Bunu iki üsulla həll edə bilərik. Ya yaza bilərik S bərabərdir S fiqur. Yəni yuxarıda çəkdiyimiz fiqurun sahəsi 15 vuraq 10 bölünsün 2. 150-ni 2-yə bölürük 75 metr. Ya da ki V0 0 olanda S bərabərdir AT kvadratı bölünsün 2. Kəmiyyətləri yerinə yazırıq. A-nı təcili tapmışıq 1.5. T 10'du. Kvadratı 100 bölünsün 2. Yine verir 75 metre. Birinci sullanda yazsaz tam bal alarsız. İkinci sullanda yazsaz tam bal alarsız. Yani ikisiyle de yazma olur. Beləcə yeni abituriyent neşriyatına aid olan 9 ve 10. sinif fizika suallarında yani sınavdan olan 9 ve 10. sinif fizika suallarında yekunlaştırıram. Yine qeyd edirəm, bu testlerin PDF-ini Telegram'da paylaşmışam. Oradan elde edebilirsiniz. Əlavə olarak da deməli, əgər siz de getdiyiniz sınavlar veya təhsil aldığınız sınavlarda, kurslardaki sınavların izahını paylaşmamı istəyirsinizsə, PDF-ini düzəldib bu şəkildə mənə göndərə bilərsiniz. Sağ olun, növbəti videolarda görüşənə qədər.